Digər qıcıq doğuran məsələ odur ki, biz görürük, Qarabağa, Xankəndiyə və Rusiya sülhməramlı qüvvələrinin nəzarətində olan digər yerlərə gələnlərin sayı, gedənlərin sayı ilə böyük fərq təşkil edir. Bunu Azərbaycan Prezidenti İlham Əliyev yanvarın 12-sində yerli televiziya kanallarına müsahibəsində deyib. Daha çox insan oradan gedir. Biz bunu izləyirik. Bir şey də izləyirik ki, gedən maşınların 91%-i, bax, 91% deməklə o cümlədən mən bildirirəm ki, biz bunu nə dərəcədə dəqiqliklə bilirik, yoxlanılmır. Oradan çıxan maşınların cəmi 46%-i yoxlanılmır. Yəni, bu nəyi göstərir? Onu göstərir ki, Rusiya sülhməramlı qüvvələri çalışırlar, giriş sərbəst olsun, çıxışda isə müəyyən problemlər olsun. Yəni, o maşını dayandırırlar, sorğu suala tuturlar və s. Yəni, istəyirlər ki, insanlar oradan getməsinlər. Bu isə təsadüfən ola bilməz. Bu dərəcədə fərq ola bilməz. Biz maşınların da, insanların da sayını bilirik. Nə qədər insan girib, nə qədər çıxıb. Və bu da qəbul edilən məsələ deyil. Bizdə olan məlumata görə, müharibə dövründə oradan çıxmış əhalinin 98 mini 2-ci Qarabağ müharibəsindən sonra qayıdıblar və qaydanlardan 11 mini oranı həmişəlik tərk edib. Dəqiqləşdirilmiş məlumata görə, indi Rusiya sülhməramlılarının nəzarətində olan ərazidə 27 min insan yaşayır. Bax, bu iki məsələ istisna olmaqla bütövlükdə yenə də deyirəm, onların funksiyasını mən müsbət qiymətləndirirəm. Ciddi insidentlər olmamışdı. İnsidentlər Ermənistan-Azərbaycan sərhədində baş verib, yəni o zonada ciddi insidentlər olmadı, deyə Prezident vurğuluyub.